neçə yaşında ilk dəfə oğlanla görüşmüsən? Ardından 14 yaşında. İlk dəfə 14 yaşında oğlanla görüşmüsən? Görüşmüşəm. Neçə yaşı var idi onun? Onun 22 yaşı var idi oğlan. Necə tanış olmuşdu? Onunla şeydə tanış olmuşdum. 20 yanvarda tanış olmuşam. O da deyirdi, saxlayayım səni, deyir. Aile onunla da getdin, yaşadın? Onunla da yaşayayım dedim. Anası yaxın qoymadı. Anası yaxın qoymadı. Deyir, ne insan o kızı deyir, xəstə de deyir. Ama getdiniz 14 yaşında, 22 yaşında bir olan bir oğlanla bir yerde kalmışsın. Ha, yaşadın. Anca anası qoymadı. Yanımda gördüyünüz hanımın 32 yaşı var. Adı Şəfiqədir. Və dünən yox, sırağa gün gördüyünüz bu körpəni, 3 aylıq körpəni, oğlan uşağını küçədən tapıb, təhvil veriblər təmiz dünya sığınacağına. Uşağı niyə atmışdın küçəyə? Düzünü deyən, yaxşı Şəfiqə, xahiş edirəm. Mən uşağımı heç vaxt atmışdım, onun atası gəlib atmışdı. Evladımı geldi, gördüm, evdə geldim, gördüm uşağımı, dəli oldum, başımı vurdum, yumruğu vurdum, başımı uşağımı götürdüm, toluyum sığınacı, hanıdım uşağım, insanın uşağın yoktu, sənə ev olasındı. Uşaq sənin əliydi, sonra bir də gördünüz polislər gəlib, düzdür, bəs ona qədər sən uşaqla maraqlanmadın, yemək içmək vermədin, bəs hansı ara uşağı götürüb yoldaşını atıb küçəyə? Gəldim, gördüm ki uşaq evdə yoxdur. Haradaydın ki? Mən şey dedim, Aras Makedin yanındaydım. Başka yerdə. Gəldim evə, yoldaşım dedim, uşağa nədir? Sənə ev lazım dedim, apaq qoymuşam başqa adamın qapısına. Dedim, hanı uşaq dedi, yox dedim. 2 dəfə, 3 dəfə mənə yumruqlayıb, başıma vurub, döyüb. Təpiklər izlər qalıb bölümdə, yumruqla. Gəlib görmüşüm, yox. Saçımla tutdu gecə. Eşək kimi mənə çıxdı yerə. Validinlərim var? Yox, validinlərim hamısı rəhmətə gedir. Anam da, atamla rəhmətə gedirlər. Bəs harada böyümüsən, kimlə böyümüsən? Mən 14 yaşında küçələrdə qalmışam, yaşamışam. Öz başımı gillədmişəm. Maturamda 2 ayda qalıram. 2 ayda gedim zaten 100 madı qalıram orada. Onun onun qapısına danlaq, 2 gün onun evində qaldım. 2 gün getdim onun yanında, qız yanında, dost yanında qaldım. Xalam da yer durmur mənə. Gel, hazır, harada sizdən get qal yenə. Bacın qardaşın var? Yox, bir dənə qardaşım var. O hanı bəs? O kətdə qalır. Şüvəlanda? Şüvəlanda. Orada qalır, mənə yer durmurlar. Gedim dəniz qıranda yatırdım, soğuğun altında. Üşü-üşü, əynimdə paltar olmayıb. Gedim, o kimin çörək asırmışsa, o çörəyi götürüb giymişəm mən. Ac qalmışam, tutqalan ac qalmışam. Əsəb his keçirmişəm bayda, soğuq ol, böyüyüləm, xəstədir. Bundan başqa uşaq var? Bir dənə oğlum var. Və o hanı? O xalam bildədi. Xalam baxır. Xalan sənə baxmayıb, sənin oğluna baxır. Ha, o necə olur bəs? Bir mənim imkanım yox, xalam deyil ki, imkanım yoxdur. Öz-özünə bax gedə, uşağıma bax gedə. Yox, başa düşmürəm. Bax, sənin anan dediyinə görə rəhmətə gedir, düzdür? Hə, Allah rəhmət eləsin. Xalan sənə baxmayıb, sən küçələrdə yaşamışsan, böyümüsən küçələrdə. Bəs indi xalan sən niyə uşağıma baxır ki? Deyir, qov yanında qalsın, gediriz, bayda qal, sən deyir, yerin yurdun yoxdur, deyir. Uşaq harada qalacaq, deyir, oğlun, deyir. Deyir, mən oxuduram, məktəbə aparam, onu götürüb gəlirəm, deyir. Bu uşağın atasını harada tanış olmuşsan? Uşağın atasını şeydə bir əcərdə tanış olmuşam. Necə? Deyir, mən saxladım, sənin ailə qururum, yaşaya bir yerdə, ailə ayətə, uşağı baxdım. O mənə baxmadı. 300 manatlıq telefonumu da götürdü, apardı. Deyir, harəsindən başıma çağırı qur günə. Ürəyim, bu uşaqların ikisinin də atası eyni adamdır? Yox, ailə adamdır. O birisi uşaq başqasındandır, bu isə həmən bu kişidəndir. Başqasındır. İkisində də rəsmi nikah olub ya, yox? Yox, olmuyor. Heç vaxt olmuyor. Nikahımız yoxdur. Aha. Birinci oğlanla necə tanış olmuşdun? Birinci uşağın atası ilə? Ona avtovağzada tanış olmuşdum. Dedi, oradan o da oğlanda xaçapura satırdı. Misal, mən onunla tanış olmuşdum. Dedi, səni saxlamaq istəyirəm, ailə həyatı qorumaq istəyirəm. Dedim, yap yaxşı, ailə həyatı qorumaq istəyirsiniz, mən dedim, razıyım. Necə qurdunuz ailə həyatı? Belə gəldim, 2 ayda yaşadım ona. Yəni, elçi gəldi? Yox, elçi gəlmədi. Anası atası var idi? Ha, var idi. Anası atasını görməmişəm. Belə başa düşdüm ki, oğlan sənə deyib ki, Şəfiqə, mənim səndən xoşum gəlir, o xaçapuri satan. Səndən xoşum gəlir, gəl gedək birlikdə yaşayaq. Ailə həyatı. Ha, hə. Yəni, birlikdə yaşamaq, ailə həyatı quraq, yəni, birlikdə yaşamaq kimi siz anlamışsınız onu. Ha, anlamışım.
Yaşam. Bir başlamışsa oğlana yaşamağa. Yaşamağa. Ve sonra necə oldu ondan ayrıldın? Ondan necə ayrıldım? Uşaq öləndən sonra ayrıldım ondan ben. Yani ondan senin daha bir dənə uşağın var idi. O rəhmətə gedəndən sen ondan ayrıldın. Aha, ondan sonra ayrıldım ben. Aha. O birinci yoldaşın, sen yoldaşın deyirsən de, o senin yoldaşına mı olmayıb? Məncə, senin yaşadığın bir oğlan olub. O hemen adamın ailəsi var idi səndən öncə? Yox, ondan başqa ailəsi yox idi. Ben idim ailəsi hayatta. Ailesi ben idim hayatta. Yani ondan ayrıldın. Ondan ayrıldın. Ondan o uşaq söhbətinə görə ayrıldın. Sen bunun atasıyla necə tanış oldun? Onun atasının bir əzərdə tanış olmuşam. Onda da şeydə qaldım, mən kirayədə qalırdım. Oradan gəldi, dedi, gəl, yıx şeyləri, gidip bir yerdə qalır. Qalıq. Qalıq. Sonra getdi kafeye, arendədə 1000 manatdır. Arendan pulunu vermədi. Mən hamiləm, atdı çölə. Məni qoydu qaçdı pis vəziyyətdə. Özüm baxmışam evdə. Yeməyini, içməyini mal. Sonra nə vaxt xəbər tutub ki, onun oğlu oldu? O çatdırıblar. Dost tanış çatdırıb. Ki bunun uşağı olur. Vay vay vay. Yaxşı, bəs həmin oğlanın, bunun atasının, amma xahiş edirəm özünə deyirəm. Həmin oğlanın ailəsi olub və yaxud da var sənin? Var, məndən başqa da ailəsi var. Evladları var. Niyə yalan danışım bu günə qız? Evlad olub ailəsini o atıb gəlib. Ailəsindən bərabər səni də saxlayıb da, yəni başqa evdə. Yaşı. Bu xanımı mən belə başa düşdüm. Atası, anası rəhmətə gedəndən sonra xalası olmağına baxmayaraq küçələrdə yaşamağa başlayıb. Onun bunun qapısında, küçədə kim bir tikə çörək verdisə onu yiyib, kim paltar verdisə əyninə onu geyinib, belə vəziyyətdə yaşayıb və onu yiyəsiz görən, özünün dediyinə görə onu yiyəsiz görən kişilər oğlanlar başlayırlar onunla münasibət qurmağa ki, gəl yaşaya, gəl yaşaya. Yaşadığı ayrı-ayrı, iki kişidən ayrı-ayrı övladları var. İkisi də oğlandı. Evet. Və ikisi də nəticədə tərk edib Şəfiqəni. Niyə inanmırsan bu kişilərə sən? Mən nə bilmədim, saxlayacaq məni, ailə həyatı qoyacaq, zaksa girəcək, mən inandım ona. Və sən görmürsən, Şəfiqə bunlar sənə zaksa aparmırlar. Mənə istifadə, evdə yemək olmayadı, dedi ki, get mənə siqaret al, get mənə pul tap, yine yemək al mənə, siqaret al yine. Necə? Araq çirdi. Aha. Araq çirdilər, ne de deyim sənə, araq çirdilər. Mən döyürdü, gecə saat 11-12 oldu, get siqaret al mənə. İndi hansı oğlanla danışsan, bunun atasını? Ha, bunun atasını, ha. Döyürdü, get siqaret götür mənə, sonra yemək götür gəl, gedim. Deyim, haradan götürürüm mən? Haradan götürürüm mən? Deyim, işləmirəm, işləmirəm. Uşağımı paxılıq eki, uşağdan mənə nədir? Sevmirdi uşağı. Uşağı istəmirdi. Sən 5 il sənə yaşamışam, 5 ildən sonra kimsə yanı yıxılıb yatmamışam mənə ki. Sən nə oldu da, sənin qanından, sənin canından. Aa, elə fikirləşirdi ki, bu uşaq başqasındadır. Hə. Hələ fikirləşir. Hədə onun uşağıdır, evladıdır. Ona görə aparıb küçəyə atmışdı onu? Hə, atmışdı. Vay, vay, vay. Aydın oldu da, yəni bu uşağı 2 gün bundan öncə, bəli bu uşağı. Atıblar küçəyə, bu 3 aylı oğlan uşağını küçəyə atıblar. Və uşağın anası da iddia eləyir ki, bu uşağı atası küçəyə atıb. Ona görə küçəyə atıb ki, həmin ata inanmır ki, bu oğlan onun uşağıdır. Şəfqə doğrudan onun uşağıdır. Onun uşağıdır. Qanından, canından, ürəyindəndir. Yaxşı, sən o aralar başqa oğlanlarla görüşmüsən ki, o elə düşünür. Yox, görüşməmişəm. Mənim boynuma şər atırdı. Bəs niyə elə fikirləşir sənin haqqında? Mənim haqqında deyir, sən deyir, pis qızsın deyir. Sən yaşamaq istəmirəm, sən kimsə ki, sən deyir, ağzında dişin də yox deyir. Haqsab da bilmirsən, pozmaq da bilmirsən deyir. Yazı pozmaq da bilmirsən. Bəs sənlə bir yerdə yaşamağa başlayanda bilmirdi bunları? Bunları bilirdi. Hmm. Mənim deyirdi ki, sən bir savadsın, heç nə yoxdur deyir. Ali təzəcin yoxdur deyir. Oxamamışsın, savadlı. Özü oxumuşdu, savadlı idi. Hə, deyir, özüm deyir, oxamışam deyir. Harada işləyirdi? Nə bilim, kafedə işləyib, özü şeydə, haradasa işləyib. Hədi, mənim oraq dişləyib, mənim ağzımda qətiyyən dişim yoxdur ağzımda. Ona görə, bir də ağzına var, dişlərim yoxdur. Siqaret dişlərin var sənin? Yox. Siqaret, nabiyyət, yox, yox. Mən bu dəqiqə səninlə siqaret istəyirəm, ama... Yox, siqaret çəkən deyirəm. Tövbe siqaret. Səsivin tonundan, gələndən qoxu. Yox, əvvəl çəkmişəm, siqaret atmışam. Əslində olmaz ya, valla günahdır, ayıbdır. Yiyəsiz
Qız görürlər. Bu birinci dəfə deyil biz belə bir hadisəni çəkirik. Yiyəsiz görürlər qızı. O deyir ki, mənlə yaşa. Bu deyir, gəl mənlə yaşa. Yaşayırlar, sonra iki gündən sonra atırlar çölə. Valla olmaz ey, günahdır. Yazıq deyil bu qızlar. Mən bayda yaşamışam sən. Mənim heç günahım yoxdur. Mən yetimçiliyimlə, anam olmayanda, atam olmayanda sən mən çöllədə başlamışam yaşamağa. Evladı yox, gəl burada kirayə, evladıma görə kirayə ev tutmuşam. Uşağım çöldə qalmasın. Yaxşı, kirayənin pulu necə verirdin ki? Əziyyətlə, ondan itdən, qurtdan söz götürəcək, işləyirdim. Evdə pul ödəyirdim, evin pulunu. Ondan sonra çıxdım burada. Mən səni başa düşürəm ha, mən səni qınamıram, günahlandırmıram. Çünki hər dəfə səni aldadıb bu oğlanlar. Hər dəfə sənə yalan danışır. Hələ bildiyimiz iki oğlandır. Bəlkə bundan, bu ikisindən də savayı oğlanlar olub ki, onu aldadıb. Vallahi billahi, düz demirəm Şəfiqə. Həmişə onu oğlanlar aldadıb. Niyə aldadıb? Çünki onun heç kimə olmayıb. Atası olmayıb, anası olmayıb, onun arxa dayağı olmayıb. Ona görə oğlanlar bunu başlayıb aldatmağa. Neçə yaşında ilk dəfə oğlanla görüşmüsən? Ardası 14 yaşında. İlk dəfə 14 yaşında oğlanla görüşmüsən? Görüşmüşəm. Neçə yaşı var idi ona? Onun 22 yaşı var idi oğlanın. Necə tanış olmuşdu? Onun şeydə tanış olmuşdu. 20 yanvarda tanış olmuşam. O da deyirdi, saxlayım səni, deyir. Aile onunla da getdin, yaşadın. Onunla da yaşayır dedim. Anası yaxın qoymadı. Anası yaxın qoymadı. Deyir, ne edirsən o qızı, deyir. Xəstə də deyir. Amma getdiniz 14 yaşında, 22 yaşında bir olan bir oğlanla bir yerdə qalmışsınız. Yaşamış. Anca anası qoymuyor. Yaxınlaşmaya qoymuyorlar. Təsəvvür edirsiniz 14 yaşı olanda 22 yaşlı bir oğlan buna təklif edib ki, gəl gedib birlikdə yaşayaq. Bir müddət yaşayıblar, düzdür? Yaşamış. Və ondan sonra oğlan da o tərk. Sonra 22 yaşında onun oğlanı götürdü, apardı, sənin kirayədə qaldı. Kirayədə yaşamağa. O işləyirdi, mənə baxırdı. İşləyirdi, o mənə döymürdü. Əncə bir dən səbəbinə görə çıxdım ki, qaynanası gəlirdi, hər gün. Anası. Anası gəlirdi ki, rəhdlərə bu qızı başla. Neyinsə onu deyək. Mənə sürdüm, amma istəmişəm onu, getmişəm onu. İstəmişəm onu, yaşamışam. Götür bu cavabı istəyirəm. İstəmişəm onu, ona görə. Sevmişim onu, vaxtı da sevmişim. İndi istəmirəm oğlanı ya. Atmış. Oğlan gedir başqa ailə qurur. Uşağı var? Hə, uşağı var. Bir oğlu var, bir qızı var onunla. Hələ də xəbərim var onunla? Ondan xəbərim var. İndi də xəbərim var. Əcim məni istəmir də, vaxtı da. Anası dedi ki, gəlm onu ailə qurar, səksi girir. Oğlan da özü istəyirdi məni. Anası qabul olmasan da oğlan məni istəyirdi. 14 yaşında uşaqdır, 14 yaşında kimisə sevmək, kimləsə gedib haradasa yaşamaq mümkünsüz bir şeydir və olmaz, qəbul edilməz bir şeydir. O niyə ilgi? Çünki hər addım başı onu aldadırlar. Hər addım başı onu aldadırlar, yalan danışırlar. Hamı deyib ki, gəl gedək birlikdə yaşayaq, bir-iki gün onu saxlayıblar, sonra deyiblər ki, sağ ol, indi istəmirəm səni. Şəfiqə inciməsin, yanında deyirəm, bəzi məqamlara inandım. Bəzi məqamlara inanmadım, bəzi suallarıma da cavab ala bilmədim. Amma hər nə olur olsun qadındır. Yaxşı sığınacağa gəlmişəm. Yerim yurdun olmasa da bura yerişir, sağ olsun. Allah mehriban qanımı canını sağ olsun. Şəfiqəm, bundan sonra heç bir oğlana inanmamalar. Heç o inanmayacağım bundan sonra. Heç bir oğlana. Heç birini allanmayacağım oğlanlara. Olayı gördüm, nə edirdilər mənə, təpiyin altında, şillərin təpiyin altında döyürdülər mənə. İndiyəcə o izlər mənim ölümdə qalın. Mənim anam qaçırdı, mənə çöllərə saldı bu vəziyyətə. Necə? Anam, mənim öz anam, şəxsən, mənim çöllərə, balaca olanda özümü qaçırdı çöllərə. Necə qaçırdırdı, anam da çöllərdə yaşayırdı. Anam da çöllərdə yaşayır bu vaxtlar. Sənin anan özü də belə bir həyat yaşayır. Hə, anam da öz həyat yaşayır, çöllərdə yaşayır var mən. Mənə yaşayır. Bəs atan? Atam anamla boşanıb vaxtlar. Mən balaca olanda boşanıb. Anasının yaşadığı taliyi özü yaşayır hazırda. Üstəlik də qarşılaşdığı kişilərin əksəriyyəti ondan indiyə kimi istifadə edir. Yenə də deyirəm, əsas odur, uşağa bir şey olmuyor, küçələrdə sağ-salama qovuşur. Sən uşağı istəyirsən də, hə? Evet, istəyirəm uşağını. Hasanla istəmək uşağını istəməyirsən. Amma o ürəyimdə, o olmasa, mən onsuz yaşayayım mənə. Yaşayayım mənə heç vaxt.
Bəs o birisi, o birisi uşaqsız yaşayır. Obusunu da istəyirəm. Obusunu da istəyirəm. O da mənim canım oğlumdur. Onu da mən istəyirəm.